أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Mallarınızı öz aranızda haksızlıkla yemeyin ve cemaatin malının bir kısmını bile bile günah yoluyla yiyesiniz diye hakimleri ele almağa çalışmayın. Etdikleri əməlin əvəzində Allahın cəzası olaraq oğru kişinin və oğru qadının əllərini kəsin. Allah qüdrətlidir, müdrikdir. Hər kim haqsızlıq etdikdən sonra tövbə edib əməllərini islah etsə, şübhəsiz ki, Allah onun tövbəsini qəbul edər. Həqiqətən Allah bağışlayandır, rəhimlidir.